Bir vaxtınız xeyir olsun dostlar. Bugün sizə Uniqlo ilə digər mağazalardan aldığınız alış-veriş çekləri vasitəsilə bonusun əldə olunmasını göstərmək istəyirəm. Elə Uniqlo proqramına daxil olanda avtomatik burada görəcəksiniz skan etmək düyməsi yaranır. Həmin düyməni vurmaqla qəbzi skaner edirsiniz. Burada görürsünüz, təbrik edirik. QR kod uğurla skan edildi. Davam et düyməsini vurursunuz. Daha sonra qəbzin şəklini çəkirik. Həmin qəbzi redaktə edirik. Və müraciəti göndəririk. Burada gördüyünüz kimi yazılıb müraciət yoxlanılır. Qeydə alınıb, qısa müddət ərzində işlənəcəkdir. Daha sonra həmin müraciətin belə deyim, statusuna siz siyahıda baxa biləcəksiniz. Əgər həmin məhsullar sırasında Uniqlo Partner belə deyək, şirkətləri varsa, həmin məhsullar varsa, həmin məhsula görə siz əlavə olaraq Uniqlo-dan bonuslar qazanacaqsınız. Ümid edirəm, video sizə faydalı oldu. Videonu bəyənib, kanala abunə olmağınızı unutmayın.